Aqrar sahədə yeniliklər, innovativ həllər məhsuldarlığın artmasına, maya dəyərinin azalmasına və nəticədə fermerlərin gəlirinin çoxalmasına rəvac verir. Elə buna görə də regionun ən böyük beynəlxalq sərgilərindən biri Kaspiyan Agroya maraq böyükdür. Sərgidə innovativ kənd təsərrüfatı texnikalarının iş prinsipləri barədə məlumat almaq imkanı genişdir. Burada müasir suvarma sistemlərinin, elektron kənd təsərrüfatı, robototexnika, pilotsuz uçuş aparatları, IT xidmətləri, süni intellekt, alternativ enerji mənbələri kimi smart bölmələr qurulub ki, aqrar sahənin bugünü və gələcəyi baxımından onları tanımaq, öyrənmək mütləqdir. Smart texnologiyadır. Səhərdən nə qədər maraqlanan olub, gəlirlər, maraqlanırlar, medallara baxırlar. Sərgi aqrar sahə ilə məşğul olanlara yeni texnika və texnologiyalarla tanış olmağa, təcrübə mübadiləsi aparmağa və yeni işgüzar əlaqələr qurmağa imkan verir. Sərgidə startap müsabiqələrinin qaliblərinin təqdim etdiyi məhsul və aqrar həllər, yaşıl enerji mənbələrinə dair qurğu və məhsullar xüsusi maraqla qarşılanır. Yaşıl enerji bizim gələcəyimizdir, yəni bunu inkişaf etməyi bizim üçün çox vacibdir. Sərgi nəyə görə önəmlidir? Network üçün. Mən özümü burada sata bilirəm, məhsulumu sata bilirəm, təqdim edə bilirəm. Sərgidə iştirak edənlərin 71%-i xarici şirkətlərdir. Müxtəlif ölkələri təmsil edən şirkətlər burada öz məhsullarını təqdim etməklə yanaşı, yerli tərəfdaşlar tapmaq imkanı qazanırlar. İlk etapta küçük bir yer ancaq bulabildik, çünki yoğun bir fuar. Çünki bu fuar hər geçən gün gelişən, özəlliklə bölgə çiftçisinin, aynı zamanda çevre ölkələrdəki çiftçilərin də ya da satıcıların da gelib ziyaret etdiyi bir fuar. Qida sənət əsəri sərgisi ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunub və şokoladlardan, şirniyyatlardan təşkil olunan bu sənət əsərləri mayın 19-una kimi təqdim olunacaq. Bu iştirakım ikinci dəfədir burada. Keçən ildə qızıl medal almışdım. İnşallah görə bu il necə olur. Bu cür sərgilər sizin yaradıcılığınıza, sizin istehsalınıza necə təsir eləyir? Çox yaxşı, sözsüz ki, yəni həm cəmiyyət tanıyır, bilinir ki, bizdə də belə işlər var. Kaspiyan Agro 2023 və Interfood Azərbaycan sərgiləri istehsalçılara, fermerlərə innovativ yeniliklərlə əyani tanış olmağa imkan verir. Sərgi yerli və xarici şirkətlər arasında əməkdaşlığın daha da genişlənməsi, yeni işgüzar münasibətlərin qurulması baxımından əhəmiyyətlidir. Ayşəm Rüstəmova, Elvin Qəhrəmanov, AzTV Xəbər.